Əlbəttə, seçkilərlə, yəni başqa yolu var. Deyə bilmərəm, qardaşım, yalan deyirəm. Siz özünüz ümumiyyətlə səs vermədə iştirak edə bilərsiniz? Deputatda yox. Heç bir kez keçmir, hamısı pul ilə keçir. Mən belə deputat görməmişəm ki, özü keçsin. Ya necə seçilmir? Seçilirlər axı. Yəni burada heç soruşmaq da lazım deyir, bu aydın məsələdir. Azərbaycanda heç elədir. Həqiqətən də öz zəhməti ilə seçilənlər də var. Nə qədər çoxdur, nə qədər az onu deyə bilməzəm, amma həqiqətən də var.